İzləyicilər, bu torpağa məxsus ərazini də videoya çəkmişik, hal-hazırda o da göstəriləcək. Bu torpaq Gəncə Daşınmaz Əmlakın rəisi Nazim Məmmədov bu torpaq sahəsinə çıxarış vermir. Bildirilir ki, bu dövlət torpağıdır. Baxın, bu necə dövlət torpağıdır ki, burada hamısı sənədlərdə göstərilir. Bu dövlət torpağı olsa, bu sənədlər verilə bilərmi vətəndaşa? Baxın. Hamısı göstərilir burada. 3 dənə torpaq sahəsidir. Üçü də yan-yana. Bu torpaq sahəsindən bunlar çıxarış vermirlər. Videoda da görsənir ki, hal-hazırda o ərazidə böyük başda həyətyanı evlər var. Onların da hamısı çıxarışla təmin edilmişdi. Ancaq bu 3 dənə torpaq sahəsinə çıxarış vermir. Bildirir ki, bu dövlət torpağıdır, bu başqa ərazidir. Elə şey olur, 3 dənə torpaq sahəsi böyül-böyülə yan-yana, onun ətrafındakı torpaqlar onunla yan-yana, bunlar başqa ərazidir. Bunlar dövlət torpağıdır, ancaq bu 3 dənə torpaq dövlət torpağıdır. Digərləri güya həyətyan torpaq sahəsidir. Bu daşınmaz əmlakdan şikayət eləməkdən insanlar təngə gəlibdir. Nə qədər şikayət eləmək olar? Şikayət edirsən, baxmır. Bildirir, get ara şikayət edirsən elə. Baxın.